Milli Meclisin kürsüsüne edebiyat kürsülerinden gelmişim. Yani daha büyük auditoryaların kürsülerinden Milli Meclisin mehdut kürsüsüne gelmişim. O da 125 nəfərdir, ama benim auditoryalarımda 1 milyon, milyon yarım adamın olduğu vaxtlar olub Azadlıq Meydanında. Ona kadar görüşlerde, üniversitelerde, 1000-1500 zavodlarda belki daha çok sayıda adamın iştirak elədiyi, hətta dustaqxanalarda belə 700-800 min nəfərin iştirak elədiyi salonlarda çıxışlarım olub. Yəni, ben heç vaxt kürsü sıxıntısı çəkməmişəm. Çünkü doğrudan da vəzifələr və belə deyim ki, kürsülər bugün var, sabah yoxdur, heç nəbəd deyil. Bir maraqlı məsələ də var, o da ondan ibarətdir ki, mən həyatım, çox böyük vəzifələrim olmasa da, yəni düzdür, nazir də olmuşam, kifayət qədər böyük vəzifədir. Amma mən vəzifələrdən getməyin ağrısını, şirinini həyatımda dəfələrlə dadmışam. Məsələn, ədəbiyyat gəzisində ciddi tənqidi yazılar çap elədiyimə görə vaxt ikən, tənqid şöbəsinin müdürüydüm, tənqid və ədəbiyyat şünaslıq, işdən çıxarılmışam. Sonra oraya yenə yazıçılar ittifaqının təkidilə bərpa olmuşam. Sonra yazıçı nəşriyyatında Azərbaycan gəzisini bıraxdığıma görə nəşriyyatı direktoru məni əmir verib işdən çıxartmışdı. Amma sonra ona başa saldım ki, sənin ixtiyarın yoxdur, bu kollegiyanın qərarı ilə olmalıdır və təzədən kollegiya məni o işə bərpa eləyib. Sonra nazir işləyəndə nazirlikdən istifa verib getmişəm. Azərbaycan qəzetini özüm dayandırıb vermişəm parlamentdə. Yəni imtina eləmək və yaxud hər şeyin başqalarına əl çatmaz göründüyü bir yerdən imtina eləyib adi həyata qayıda bilmək, adi həyatını davam etdirmək, bu mənim deməli ömrümün belə deyə vərdiş ömrümün axarında olan bir işdir və buna sevinirəm, bunu görməyi xoşlayıram həmişə. Ona görə də dəfələrlə mən o qalxmaları, enmələri görmüşəm. Zirvədə olduğumda adamlar necə yanaşırlar, sonra necə yanaşırlar, bunu görmüşəm və bəzi şeylərə özümü alışdırmışam. Deyək ki, mən nazir olanda qapım açıqdır. Prinsip vardır ki, mənim qapım Mətbuat İnformasiya Nazirliyinin nazir qapısı cəmaatın xalqın üzünə bağlana bilməz. Və bu demə deyil ki, daimi kim gəlib gedirdi, o elə deyil. Məsələn, müəyyən prinsiplər vardı, uzaq rayondan gəlib. Mən ona gözdə birinci gün mənim qəbulumdur, mən onu eləyə bilməzdim. Gəlibsə, mən onu qəbul eləməliydim. Sonra ben nazirlikdən gedəndən sonra Ağdamda yaşayan bir qaçqın vardı, mütəllim kişiydi. O bir neçə dəfə, yəni Cənubi Azərbaycandan gəlib, Güney Azərbaycandan gəlib Ağdamda yaşayırdı. Tez-tez mənim yanıma gəlirdi, dərdlərini deyirdi, cəmaatın dərdlərini danışırdılar. O, mərhum prezidentimiz Heydər Əliyevə bir telegram vurmuşdu. O telegramı sonra qəzetdə çap elətdirmişdi. Saxlayıram onu. Yazmışdı ki, sizin bir naziriniz var idi ki, günün hansı vaxtı getsən qapı açıqdı və bizi qəbul edirdi, bizim dərdlərimizi dinləyirdi. O da istifa verib, o da getdi. İndi biz kimə üz tutaq? Bu mənim bəlkə də həyatda qazandığım ən böyük mükafatlardan biri idi ki, yaşlı bir kişi, ağ saçlı, yaraşıqlı bir kişi idi. Sonra rəhmətə getdi. Bəzən heç sözü olmurdu, dərdini demək üçün gəlirdi. İnsanlara qulaq asmaq, onların dərdinə çarə eləmək qədər mühüm bir işdir. Bəzən dərdini deyir, ürəyi boşalır, bu özü böyük bir şeydir.